Bakıda, paytaxtımızda hər yer bizim Azərbaycan bayraqları ilə bəzədilib. Elə bölgələrdə də bu görüntülər paylaşılırdı, amma bizim görüntülərimiz paytaxtdan olacaq. Qələbə əhval ruhiyyəsi. Ordumuzun şanlı hərbi əməliyyatları paytaxtda xüsusi bir ab-hava yaradıb. İndi Bakının bütün küçələrində, parklarında, eyni zamanda kəndlərində belə insanlar öz eyvanlarına, öz evlərinə Azərbaycanın üç rəngli bayrağını dalğalandıraraq bir növ hərbiçilərimizin yanında olduğuna işarə verir. Sevinçdən əmələ gəlir onlar, sevinirlər. İndi hamısı durub ora gedə bilməz ki, o hamısı qayda-qanunla olmalıdır filan. Oradakı bizim qələbəmiz burada sevinirlər. Bu təbiidir. Tarixi fürsətdir. Xalq vətənin müdafiəsinə qalxıb bütün itirilmiş torpaqları qaytarmalıdır. Bu əskərlərimizə daha da ruhlandırır ki, yəni vətən bizimlədir, yəni xalq bizimlədir. Çox qürur verir. Bəli, hər balkonda, hər sində var, çox maşınların üstündə də var. Çox qürur vericidir. Zəfər dolu anların sevincini yaşayan sakinlər təkcə eyvanları ilə deyil, eyni zamanda avtomobillərinə məhz belə Azərbaycan bayraqları asaraq da öz sevinclərini ifadə edirlər. Ordumuza da dəstək olmalıdır, dövlətimizə də dəstək olmalıdır, xalqımıza da dəstək məsləhəti ilə gedirik bu. Yəni ki, biz uğur duyuruq öz bayrağımızla, öz vətənimizlə, öz torpaqlarımızı azad eləməyinə. Orada olan qardaşlarımıza, yəni ruh yüksəkliyi olmağına görə biz də bayrağımızı, yəni əlimizdən gələn gücümüz çatanı istəyirik və eləyirik. İnşallah ki, qardaşlarımıza Allah qorusun.